1998-1999-cu illər. O vaxtlarda indi kimi asan deyildi bir mahnı hazırlamaq, kaset falan hazırlamaq. Yəni Bakıda demək olar ki, bir iki səs yazma stüdyosu olardı, olmazdı. Orada növbə idi, həm də ki çox bahaydı. Çox baha. Orada yəni əməkdar artistlər falanlar, yəni lentə səs yazırdılar. Saat da çox bahaydı. Bizim deməli bir şansımız var idi. İndi kimi girirsən stüdyanı bağlatdırırsan, günlərlə aranjman, bəstə falan. İndi nə var ki sənətlə məşğul olmağa? Təsəvvür eləyin ki bir saatlik oradan vaxt alırdıq həmin müəyyən məbləğə. 15-20 gün evdə məşq eləyirdik sintezatorla. Hazırlaşırdıq. O 60 dəqiqədə nə oxudunsa oxudun. İkinci şansın yoxdur, burasını səhv oxudum, təzədən düzəldim. Ay belə vaxt gedir. O məbləği düzəltmək üçün anam atamdan gizlin pul yığıb. Çünki atam istəmirdi mən meyxana deyim. Bizim qohumlar, əmlərim, nəslimiz ümumiyyətcə yarısı həkimlər, yarısı müəllimlər, belə yəni, aralarından professor olanlar da var. Yəni, mənim atam istəmirdi ki, mən bu sənətlə məşğul olum. O istəyir ki, mən oxuyum, nəsə müəllim olum falan beləsinə. Yəni, o da mənim isimdən gəlmədiyinə görə, yəni də mən tamam başqa bir dünyanın adamıyam. Hərdən baxıram beləsinə, deyirəm ki, maşallah olsun da, bizim nəsildən görür necə adamlar çıxın. Mən belə, yəni o vaxt belə fikirləşirdim ki, mənə də o qədər elə deyirdilər, şuurma da təsir eləyirdi ki, yəni bu avara oldu, bu avaralara qoşuldu. Mən də fikirləşdim ki, mən beləyəm, yəni mən avarayam da. Yəni də mən həqiqətən marağım yoxdur da oxumağa, fizika, kimya falan bu şeylərə beynim yorulurdu. Ədəbiyyata, tarixə, coğrafiyaya maraqlıydım, oxuyurdum həqiqətən. Ona görə atam istəmədiyinə görə, narazı olduğuna görə anama demişdim, bilirdi. Yəni, birisi analar oğullarını çox istəyir axı. Eyiblərini öt bastır edirlər, gizlindən pul verirlər, nəsə. Mən də ona görə həmişə, nəyin yirəm eləyim, ən pis əməlim belə olsa gedib anama deyirdim. Çünki uşaq vaxtı, o vaxtlarda mən anamla dostluq eləyirdim də. Ona deyirdim. O da ona görə mənə inandı. Bilirdi ki, mən əyri addım da atsam, gəlib danışacağım. O da istəmirdi mənim həvəsim qırılsın, sönsün. Çünki mən bir 3-4 il piano, qarmon dərslərinə getmişdim. Özümdən zümzümələr falan eləyirdim. Mən dedim ki, mən bunu eləmək istəyirəm. Heç olmazsa həyatımda bir dəfə mənim bir mahnım olsun. Anama demişdim ki, bunu bir kaset şəklində 5-10 dənə meyxana eləyim. Çıxardım, sonrası da nə olar? Amma bir dənə olsun da bu şey mənim arzumdur. Anam onu atamdan xəbərsiz yığmışdı müəyyən məbləği, amma müəyyən hissəsi çatmırdı yenə də. Mən bilirdim ki, atama desəm verməyəcək onsuz da. Verməmək bir yana, ümumiyyətcə qoymayacaq. Vaxt elə idi ki, mən studiya vaxtını yazdırmışdım. Bilirdim ki, atam nə vaxt maaş alacaq. Artıq planımı qurmuşdum. O studiyanın vaxtını maaş gününə yazdırmışdım. Yəni maaş günündən bir-iki gün sonraya beləsinə qurmuşdum ki, onda atamdan yəni, pul oğurlamışdım. Bütün maaşını? Yox, bütün maaşını kişi bilərdi, asardım mən. Yox, müəyyən hissəni götürmüşdüm. Sonradan bilmişdi, anam götürmüşdü onu da yenə üzərini. Kimən götürmüşdü? Yazıq, yenə o üzərini götürmüş. Bəs nəyəsə lazım olmuşdu filan beləsinə. Amma atam şübhələnmişdi. Kaset çıxanda artıq yəni, istər istəməz orada, burada eşidilirdi filan beləsinə. Bildi, üzümə vurmamışdı. Üzümə, heç o barədə danışmamışdıq biz. Amma elə ki, indiki söhbət açılıb, üzünə deyə bilmərəm heç var. Elə efir vasitəsindən halallıq istəyərəm. Ay, nə gözəl. Elə o mənim üçün 1000 manatdan da böyük uduş olar ki, atanın halallığını almaqda. Elə o bir dəfə olmayıb, yəni bir neçə dəfə olub, bəlkə də kişinin xəbəri yoxdur. Müəyyən vaxtlar olub ki, yəni, papamdan pul götürmüşəm. Götürmüşəm.